Hakikatin beşinci adı. Yəqin ki, bu yuxu idi. Böyük ehtimalla yuxu idi. Mən əminəm ki, bu yuxu idi. Mən dumanlı bir yamacla yuxarıya doğru qalxırdım. Şeyh yam yaşıl otları sürüşkən və parıltılı etmişdi. Ayaq yalın idim. Ayaqlarım yaş otlara toxunur və külək barmaqlarımın arasından keçirdi. Ətrafda dağlardan başqa heç nə yox idi. Uzun uzadı bitməyən dağlar, təpələr, uçsuz bucaqsız tənhalıq. Havadan qəribə bir qoxu gəlirdi. Dağ çiçəklərinin qoxusu idi bu. Göyün üzü açıq idi, amma günəş hələ çıxmamışdı. Sübh vaxtı olardı, lap uzaqdan hansısa musiqi səsi ətrafa yayılırdı. Bu elə qəribə musiqi idi ki, bütün ruhum dincəlir və hardasa ilahi bir sonsuzluğa toxunurdu. Mən yuxarıya doğru addımlayırdım. Yamac boyu kiçik bir cığır var idi. Mən cığır ilə addımlayır və düşünürdüm, görəsən yuxarıda məni nə gözləyir? Bura haradır? Bu nə vaxt baş verir? Mən kiməm? Burada sanki zaman və məkan anlayışı itmişdi. Nəfəs alarkən də bu rahatlığı hiss edirdim. Getdikcə musiqi yaxınlaşır və mən anlayırdım ki, bu musiqi zirvədən gəlir. Addımlarımı tələsdirir və daha sürətlə qalxmağa başlayırdım. Getdikcə duman və çən artırdı və indi aşağıya baxanda gəldiyim yerin tamamilə duman içində qaldığını görürdüm. Belə olur duman. İçində olarkən bunu hiss etmirsən, amma uzaqlaşdıqca onun necə qatı olduğunu görürsən. Duman bütün ətrafı örtmüşdü və indi aşağıdakı dağların heç biri görünmür, onlar hamısı qatı duman altında, ya buludlar altında idi. Bu elə bir yüksəkliydi ki, burada dumanlar, buluda buludlar dumana çevrilirdi. Bir neçə addım da attıqdan sonra bu dağın tam zirvəsinə qalxdım. Bura dik zirvə deyildi, əksinə üstü çox hamar bir çəmənli idi. Yamyaşıl, hündür otlar arasında azca qar dənələri görünürdü. Mərkəzdə beyaz paltarlı bir adam oturmuşdu. Öz əynimə baxdım. Cins şalvar, palçığa batmış köynək. Yuxarıdakı insan sanki tam mənim əksim idi. Necə təmiz və saf idi. Bu qoca bir kişi idi. Xeyr, bu balaca bir uşaq idi. Onun izi o biri tərəfə baxırdı. Amma addım səslərimi eşidirdi. Mən təng nəfəs onun yanına gəldim və yaxınlaşanda o dedi: "Qorxma." Bu səsdə qəribə bir vahimə var idi. Elə bil bu səsi uzun illər əvvəl eşitmişdim. İçimdən elə qəribə hisslər keçirdi ki, yuxuda anlaya bilmirdim bu yuxu şirin yuxudu yoxsa kabusdu. Addımlarım yavaşladı və balaca uşağa yaxınlaşdım. Onun əlində kiçik bir dəftər və qələm var idi. Diqqətlə üfüqə baxır və nəsə cızma qara edirdi. Ona tam yaxınlaşıb böyrünə keçəndə üzünü gördüm. Bu mən idim. Mənim uşaqlığım idi sanki. Özümü köhnə fotoşəkillərdən tanıyırdım. Bu həmin uşaq idi. Amma cizgilərində bir müdriklik, bir böyüklük var idi sanki. Heç uşaq baxışları deyildi bu baxışlar. Diqqətini üfüqə zilləmişdi. Əlindəki dəftərə baxdım. Bu sanki böyük bir koordinat sistemi idi. Müxtəlif rəqəmlər və işarələr var idi bu cədvəldə. Onun səsi ikinci dəfə gəldi. Bax, bu nöqtədən günəş heç vaxt çıxmır. Mən sonunda tapdım. Əli ilə üfüqü göstərdi. Mən üfüqə diqqətlə baxdım. Orada qəribə bir qızartı, daha doğrusu mavi bir işartı var idi. Sanki günəş bir neçə dəqiqə sonra çıxacaqdı. Nə mənada günəş çıxmır? Bunu anlaya bilməmişdim. Soruşmağa da çəkinirdim. Özüm-özümdən sanki qorxurdum. Amma o mənim sualımı gözləmədən cavab verdi. Burada, bu nöqtədə günəş üfüqə yaxınlaşır və orada qalır. 7 il ərzində bir gün belə çıxmadı. Bilirsən niyə? Mən onun qarışıq və anlaşılmaz cümləsini onsuz da başa düşmürdüm. Bilmirdim bu niyə, necə kömək olacaq hər şeyi anlamağa. Niyə? Bu sualı verəndə onun üzü güldü və əlindəki dəftəri bağlayıb mənə baxdı. Çünki onlar buranı unudublar. Bütün proyeksiya burdan başlayır və başlanğıcı doldurmağı unudublar. Kimlər? Hansı proyeksiya? Sən kimsən? O isə barmağı ilə üfüqü göstərib dedi: "Öz gözlərinlə bax." Mən diqqətlə uzaq təpələrin arxasındakı işığa baxdım. Sanki günəşin çıxmasına bir neçə millimetr qalmışdı. Diqqətlə ona baxır və getdikcə günəşin azca qalxdığını görürdüm. Amma bu günəş deyildi. Bu sanki az pikselli bir şəkildəki kvadratlardan ibarət piksellər toplusu idi. Azca üfüqə yaxınlaşdı və yox oldu. Daha sonra yenidən üfüq azca işıqlandı, bir neçə dəqiqə işıq artmağa başladı, günəşin lap ucu görünürdü. Piksellərə parçalandı və yox oldu. Mən buna əvvəllər fikir verməmişdim, amma səhərdən sübhün bitməməsi bununla izah olunurdu. Eyni yerdə ilişən videoya bənziyir, elə deyilmi? Mən gözlərimə inanmırdım. Bura haraydı?
Tibet monahlarının ömrü boyu aktardığı Şambala, yoxsa müqəddəs Sinay dağı, yoxsa qədim Almekilərin inandığı müqəddəs məkan? Nə mənada proyeksiya buradan başlayır və onlar buranı unudublar? Əgər indiyə kimi gördüklərim, mənə məlum olan dörd həqiqət və bütün dinlər günəş övladları və günəş tanrısından bəhs edirdisə, əgər Baal, İsa, Yahve, Marduk, Ra, bunlar hamısı günəşi, Semiramida, İştar, Lat, Uzza, Manat, Hubal, bunlar ay tanrıları və Set, Saturn, Satana, bunlar ulduzların gücü idisə, indiki məkanda sanki bu tanrıların hökmü keçmirdi. Burada günəş çıxmır və günəş tanrıları gücsüz idi. Burada daim sübh idi və heç vaxt səhər açılmırdı. Mən özümdə güc tapıb soruşdum. Bu yuxudur? Uşaq mənə baxıb dedi. Bir insan yuxuda kəpənək olduğunu görür və yuxudan ayılır. Düşünür, görəsən mən yuxuda kəpənək olduğumu görən insanam, yoxsa mən elə həmin kəpənəyəm, sadəcə indi yuxuda insan olduğumu görürəm. Bu bir cem pritsasıdır, mən bunu uşaq vaxtı oxumuşdum. Amma bu pritsa sualıma cavab vermirdi. Uşağa baxır və ondan daha aydın cavablar istəyirdim. Sən mənsən? Mənim uşaqlığımsan? O danışmağa başladı. Əsas məsələ bu deyil. Bu olmamalıdır sənin verdiyin sual. Amma bu sözləri deyərkən onun səsi getdikcə qalınlaşdı və mənim indiki səsimə çevrildi. Bu çox vahiməli idi. Sanki özüm öz səsimi eşidirdim. Amma bu səs uşaqdan gəlirdi. O ayağa qalxdı və addımlamağa başladı. Mən onun ardıca getdim. Günəş hələ də üfüqdə ilişmiş, lent kimi eyni kadrı təkrarlayırdı. Sənə ipucu verəcəm. Sənə elə bir şey göstərməliyəm ki, bu sənin yaşadığın dünyada da real olsun. Yuxunun yuxu olduğunu anlamaq üçün. Nə? Niyə belə mürəkkəb sözlərlə danışırsan? Mənə sadəcə izah edə bilməzsən. O isə məni dinləmir və torpaqdakı yaşıl otların arası ilə gəzir və nə isə axtarırdı. Əlində lupa var idi. Bax, buradadır, tapdım. Mən ona yaxınlaşdım, yanında əyildim və lupa ilə tutduğu otlara baxdım. O dedi, diqqətlə bax, bu proyeksiyanın ikinci səhvidir. Sən bu ipucundan yapışıb çıxa biləcəksən. Mən onun nə dediyini anlamasam da otun ucunda qara bir nöqtə gördüm. Dəqiq gördüm. Bu qarışqa idi deyəsən. Daha sonra ətrafdakı otlara baxdım. Aman Allah, onların hamısının ucunda bir qarışqa dayanmışdı. Bu çox qəribə və inanılmaz bir mənzərə idi. Uşaq dedi, sənə Fasciola hepatica adlı bir qurt haqqında danışacağım. Bu canlı qoyunların qara ciyərində yaşayır və onların qan hüceyrələri ilə qidalanır. Gözlə görünməyəcək qədər kiçiydi. Amma bu kiçik canlı biologiyada sirri açılmayan ən böyük möcüzədir. Mən diqqətlə ona qulaq asırdım. Onlar qoyunun qara ciyərində yaşayır və orada öz yumurtalarını tökürlər. Amma bu yumurtalar orada inkişaf etmir. İnkişaf etmək üçün onlar qoyunun bədənindən çıxmalıdırlar. Beləcə qoyunun ifrazatı ilə bu yumurtalar torpağa tökülür. Daha sonra bu yumurtalar inkişaf edir və qırılırlar. Onların içindən xırdaca sürfələr çıxır. Amma bu sürfələr daha çox inkişaf etmək üçün ilbiz tərəfindən yeyilməlidir. Beləcə Fasciola hepaticanın həyatında növbəti dönəm başlayır. İlbiz tərəfindən yeyilən sürfələr onun bədənində inkişaf edir və böyüyürlər. Daha sonra bu sürfələr ilbizin öz arxasıca qoyduğu selikli izlə ifraz olunur. Məsələ ondadır ki, bu sürfələr yaşamaq üçün yenidən qoyunun qara ciyərinə düşməlidirlər. Amma necə? İlbizin qoyduğu selikli iz qarışqaları özünə cəlb edir və beləcə qarışqalar bizim sürfələri yeyir. Sürfələrin həyatında ən möcüzəli dövr başlayır. Bu mikroskopik varlıqlar artıq qarışqanın içindədirlər. Amma onlar qarışqanın həzm aparatına düşüblər və burada çox qalmaq olmaz. Bunu görən qurtlar qarışqanın içində onlarla deşik açıb, onun qarnından bədəninin digər hissələrinə doğru çıxırlar. Amma bu deşiklər qarışqanı öldürə bilər. Qarışqa isə qurdlara hələ ki sağ lazımdır. Ona görə onlar geri dönüb acdıqları deşikləri xüsusi seliklə yamayır və sağaldırlar. Bu selik qısa zamanda yapışqan kimi quruyur və qarışqa ölmür. Artıq qurdlar növbəti etapa hazırdılar. İndi elə etmək lazımdır ki, qarışqanı qoyun yesin və onlar yenidən qoyunun qara ciyərinə düşsünlər, orada qidalansınlar və yumurta töksünlər. Amma bunu necə eləmək olar? Bunun üçün qarışqanın içindəki bu mikroskopik qurdlar qruplara bölünərək qarışqanın müxtəlif hissələrinə gedirlər. Onlarla qurd qarışqanın ayaqlarında, bəziləri onun sinəsində toplanır və gözləyirlər. Bir qurd isə birbaşa qarışqanın beyninə doğru sürünür. Niyə? Niyə onlar sadəcə qoyunun qarışqanı yeməsini gözləmirlər? Çünki qarışqalar günorta saatlarında yuvadan çıxır. Qoyunlar isə səhər tezdən otlayırlar. Onların görüş vaxtları kəsişmir. İkincisi isə qoyunlar həmişə otun yuxarı hissəsini yeyir.
Qarışqalar isə aşağıda torpaqla eyni səviyyədə gəzirlər. Beləcə onların görüşmə şansı azalır. Ona görə həmin təkcə qurt qarışqanın beyninə çatır. Və burada biologiyanın izah edə bilməyəcəyi bir möcüzə baş verir. Qarışqanın hərəkətləri dəyişir. Gündüz o bütün digər qarışqalar kimi yuvaya yem daşıyır. Amma gecə düşərkən bütün qarışqalar yuvada yatarkən, bu qarışqa yuvadan çıxır və çəmənliyə yollanır. O diqqətlə otlara baxır və qoyunun sevdiyi otları tapıb onların üstünə çıxır. Gəlib tam otun ucuna qalxır və orada saatlarla öz ölümünü gözləyir. Əgər qoyun gəlmirsə, günorta hava qızanda qarışqa sanki yuxudan ayılır və nə üçün bura gəldiyini anlamır. O otun başından düşür və digər qarışqalar kimi işləməyə, yuvasına yem daşımağa başlayır. Amma elə ki gecə gəldi, bütün qarışqalar yatanda bu qarışqa yenidən zombi kimi yuvadan çıxır və otların ucuna qalxır. Bu proses qarışqa qoyun tərəfindən yeyilənə kimi davam edir. Bu mikroskopik qurt necə idarə edir qarışqanı? Necə onu gecə yuvadan çıxmağa, məhz qoyunların sevdiyi otların üzərinə çıxmağa və orada öz istəyi ilə ölümünü gözləməyə məcbur edir? Hardan bilir ki, qarışqa artıq yerindədir? Axı o qarışqanın içindən heç nəyi görə bilmir. Mən diqqətlə lupa ilə yaşıl otların ucunda dayanan onlarla qarışqaya baxırdım. Bu inanılmaz bir möcüzə idi. Burada söhbət şuurdan, ağıldan getmir. Burada mürəkkəb bir strateji var. Burada hipnozu bacaran mikroskopik varlıqlardan söhbət gedir. Qarışqa kimi ağır mexanizmi idarə edə bilən primitiv bir qurt. Qarışqanın beyni üzərində düymələr olan kompüter kimi deyil ki, qurt onu idarə edə bilsin. Bu necə baş verir? Necə kiçik bir qurt özündən 40 dəfə böyük bir varlığı zombiyə çevirir? Görəsən, o mənə bunu danışmaqla nə demək istəyirdi? Nə üçün 1400-cü ildə Avstraliya adalarının birində qədim tayfaların yanından böyük gəmi keçir və onlar bu boyda gəmilərin olduğuna inanmadıqlarından gəmini görmürlər? Nə üçün bu nöqtədə günəş doğmur və nə deməkdir bu proyeksiya? Necə mikroskopik bir varlıq özündən qat-qat sonra evolusiya etmiş bir canlını zombiyə çevirir, onun beynini idarə edir? Mən donub qalmışdım. Elmin gücsüz olduğu bir yerdə susub qalmışdım. Epilog. Uşaq ayağa qalxdı və gülümsədi. Sərin külək onun dalğalı saçlarını yellədirdi. Əlini mənə uzatdı və dedi: "Görürəm tərsliyinə salmısan və hər şeyi bilmək istəyirsən. Amma anlamırsan ki, daha geriyə yol olmayacaq." Mən bir anlıq dondum və onun əlindən tutdum. O gülümsədi və son sözləri dedi: "Yeni dünyanı görməyə hazırsan, gəl gedək."